Azərbaycan Respublikası əhalisinin 90%-dən artıq müsəlmandır və burada istənilən bir müsəlman xanım öz başını bağlayıb işə də gedə bilər, məktəbə də gedə bilər, universitetə də gedə bilər və bu hüquq konstitusiya ilə müəyyən olunur, konstitusiya ilə qorunur. Hansısa başıboş məktəb direktorunun, hansısa başıboş təhsil işçisinin, hansısa nazirlikdə başıboş bir məmurun qeyri-rəsmi göstərişinlə belə bir şeylərin edilməsi yol verilməzdir. Yəni kimlərsə, mən belə başa düşürəm ki, kimlərsə bilərəkdən əhali arasında nifaq yaratmaq istəyir, qarşıdurma yaratmaq istəyirlər. Konstitusiya ilə müəyyən olunmuş hüququ digər qanunlar məhdudlaşdıra bilməz. Konstitusiyada vicdan azadlığı var. Yəni, bununla bağlı mən aidiyyatı qurumlara, buradan Təhsil Nazirliyinə, Azərbaycan Respublikası Prokurorluğuna, Dövlət Təhlükəsizlik Xidmətinə səslənirəm. Kimlərsə Azərbaycanda süni şəkildə qarşıdurma yaratmaq istəyirlər. Dini zəmində insanları qarşı-qarşıya qoymaq istəyirlər. Bu araşdırılsın. Və nə ilə əsaslandırırsınız? Bu sizə hardan gəlib deyəndə deyirlər ki, qeyri-rəsmi tapşırıqdır. Yəni, qeyri-rəsmi tapşırıq nə deməkdir? Qeyri-rəsmi mən buradan sizdən xahiş edirəm ki, çıxın binanın üstünə atın özünüzü aşağı. Belə şey olar. İnsanların zaten Azərbaycanın en qədər problemlərimiz var. Şimaldan bir problem, cənubdan bir problem, qərbdən bir problem, özümüzün sosial problemlərimiz. Yəni bu problemləri kimlər süni şəkildə bizə eksport eləmək istəyirlər? Məqsədləri nədir? Niyyətləri nədir? Onda sual ortalığa çıxır. Siz Bakıda məsəl üçün Yəhudi məktəbləri var. Orada da gedib kapalar mı yığışdırırsınız? Və yoxsa hansısa bir xristiyan dininə etiqad eləyənə deyirsiniz ki, bunu eləməyin. Yoxsa ancaq İslamdır sizin gözünüzə girən. Yəni, bu məsələdə mən bu məsələni Türkiyənin necə illərlə geri saldığını bilirik, görürük. Bax, Türkiyədə illərlə, 30 il, 40 il hicab problemi olub. Hicablı olar, olmaz, dövlət müəssisəsində olar, olmaz, universitetə olar, olmaz, məktəbə olar, olmaz. Dünya raket düzəldir, dünya kosmosa çıxır, dünya iqtisadiyyatını yüksəldir. Türkiyə amma hicab məsələsindən əlləşir. İndi kimlərsə bizi ora çəkməyə əlləşir. Azərbaycan, siz evinizdə nə istəyirsiniz, eləyin. Evinizdə gedin, hicabsız gəzin, evlatlarınızı hicab taxtırmayın, necə istəyirsə, heç kim sizə qarışmır. Heç kim sizə qarışmadığı kimi siz də heç kimə qarışa bilməzsiniz. Siz məktəblərdə insanların baş örtüsünə yox, oxumağına, təhsilinə, problemlərinə maraqlanın. O uşağı çağırıb soruşmaqdansa ki, sən evdə məzmur mu eləyirlər başını bağlamağa? Soruş ki, valla sən evdə atan, valideyn, əgər ürəyin yanırsa, işıq pulu verə bilirsinizmi? Su pulu verə bilirsinizmi? Normal qidalana bilirsənmi? Nəyəsə ehtiyacın varmı? Kitaba ehtiyacın varmı? Dəftərə ehtiyacın varmı? Məktəb direktorlar bununla maraqlanın da. Sizin cəmaatın dininlə, imanınla nə işiniz var? Yəni, baxın, Epşteyn hadisəsi ortalıqda olduğu bir zamanda siz daha da sevinmək əvəzinə ki, bizim evlatlarımız, gənclərimiz əxlaqlı bir dinə etiqad edirlər, əxlaqlı insan kimi yetişirlər. Buna yox, verin bütün gənclərimizi internetə qurban, sosial şəbəkələrə qurban, sonra satanist, şeytanist çıxsınlar ortalığa. Bunu mu istəyirsiniz siz? Hörmətli Emin Əmirullayev, siz mi tapşırıq vermişsiniz ki, insanların təhsilinlə yox, tərbiyəsinlə yox, baş örtüsündən maraqlanın? Və yaxud da Respublika Prokurorluğuna və Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edirəm burada. Burada bir təxribat izi axtarmaq lazımdır. Kimdir bu insanları narazı salan? Qaçınmayan yerdən qan çıxartmaq istəyənlər. Araşdırın bir. Konstitusiyamızı müdafiə eləmək lazım. Konstitusiyamızın bəndlərini müdafiə eləmək lazımdır. Vicdan azadlığını müdafiə eləmək lazımdır. İnsanların təhsilinlə, tərbiyəsinlə maraqlanın. İnsanların başının örtülüdür, açıqdır. Bu sizin nəyinizə lazımdır ki, özü bilər. Sabah istəyər açar, sabah istəyər bağlanar. 18 yaşında istəyər açar, istəyər bağlanar. Yəni, bu nə məsələdir? Bu nə biabırçılıq? Dünya artıq bu məsələləri qutarıb Marsa çıxıb kimlərsə bizi geriyə çəkməyə çalışır.